Salam dostlar, bugündən etibarən mən çalışacağım ki, Advanced Grammar in Use, Martin Huggins tərəfindən yazılmış Advanced Grammar in Use kitabını sizinlə birlikdə işləyək. Qaydaların izahı, eləcə də çalışmaları da birlikdə edək. Açırıq səhifə 2, orada yazılıb Unit 1, yəni birinci bölmə. Deməli, mövzu budur. Present continuous and present simple. Yəni, indiki davam edici zaman və indiki sadə zaman. Başda yazılıb state verbs. State verbs nə deməkdir? Yəni, ing, yəni ing şəkilcisi qəbul etməyən fellər. Bu fellər hansılardır? Siz əgər artıq upper intermediate səviyyəsini də keçmişsinizsə, bu sözlərin, bu fellərin hansı olduğunu bilirsiniz. Siz bilirdiniz ki, o fellərlə ing şəkilçisi istifadə olunmur. Lakin bu kitab vasitəsilə biləcəksiniz ki, bəzən bəzi fellərlə indiki davam edici şəkilçisi olan ing istifadə oluna bilər. Baxmayaraq ki, onlar çox vaxt istifadə olunmur onlarla ing şəkilçisi. Məsələn, kitabı oxuyuram və izah edəcəm indi. Kitabda belə yazılıb: We can use the present continuous with some state verbs. For example, attract, like, look, love, sound. To emphasize that a situation is temporary, or for a period of time around the present. Compare. Yəni nə deməkdir? Biz hal, vəziyyət, əhval-ruhiyyə fellərini, yəni cəzb etmək, xoşlamaq, görünmək, sevmək, səslənmək kimi fellərini indiki davam edici zamanda işlədə bilərik. Nə üçün? Onun üçün işlədə bilərik ki, əgər biz hər hansı bir vəziyyətin müəyyən müddətlik olduğunu vurğulamaq istəyiriksə, bax o zaman biz bu gördüyünüz fe'lləri indiki davam edici zamanda işlədə bilərik. Qalan hallarda isə işlədə bilmərik. Ona görə onlar state verbs adlanırlar, yəni ing şəkilçisi qəbul etməyən fe'llər. Gəlin müqayisə edək. Ella stays with us quite often. The children love having her here. Yəni, Ela bizimlə çox tez-tez qalır. Uşaqlar onunla burada olmağı xoşlayırlar və ya sevirlər. Gördüyümüz kimi bu cümlədə love ing qəbul etməyib. Çünki bu cümlə ümumi bir fikir ifadə edir. İkinci cümləyə baxaq. Ella is with us at the moment. The children are loving having her here. Yəni Ella bu dəqiqə hal-hazırda bizimlədir. Uşaqlar onun bizimlə burada olmağını xoşlayırlar, sevirlər. Nəyə görə burada love fe'li ing qəbul edib? Çünki Ella bu dəqiqə onların evindədir, onların yanındadır. Ona görə də bu halda love ing şəkilçisi qəbul edə bilir. Davam edirəm. Yazılıb. Some verbs have different meanings when they are used to talk about states and when they describe actions. Yəni, bəzi fellər müxtəlif mənalar ifadə edə bilirlər. Əgər onlar müəyyən vəziyyətlər və hərəkətləri təsvir edirlərsə. With state meanings, they usually take simple rather than continuous forms. Yəni, state nə deməkdir? İng şəkilçisi qəbul etməyən. Artıq bunu belə qəbul edin. Yəni, bu ing şəkilçisi qəbul etməyən mənası ilə onlar adətən daha çox indiki davam edici zamandan daha çox sadə zamanda istifadə olunurlar. With their action meaning, they may take simple or continuous forms, depending on context. Onların hərəkət mənalarından asılı olaraq indiki davam edici zaman və ya
sadə zamanda istifadə oluna bilərlər. Bu isə mövzudan asılı olaraq dəyişə bilər. Məsələn, The app doesn't appear to work on my phone. Yəni, bu proqram mənim telefonumda işləmir və ya belə görünür ki, bu proqram mənim telefonumda işləmir. Burada appear sözü, yəni görünmək, sinonimi seem, indiki sadə zamanda istifadə olunmalıdır. İkinci cümləyə baxaq. Carly Rae is currently appearing in a musical on Broadway. Yəni, Carly Rae hal-hazırda Broadway-də musiqili bir əsərdə iştirak edir. Burada appear sözü iştirak etmək mənasındadır. Ona görə də ink şəkilçisi qəbul edib. Yəni, onun mənası görünmək deyil, iştirak etməkdir. Ona görə də ink şəkilçisini qəbul edə bilir. Eyni zamanda bu tip feillərə cost, expect, feel, fit, have, imagine, measure, think və weigh feilləri də aiddir. Cost, yəni dəyəri olmaq, miqdarı olmaq, qiyməti olmaq, expect, gözləmək, feel, hiss etmək, fit, uyğun olmaq, yaraşmaq, have, malik olmaq, imagine, təsəvvür etmək, measure, ölçmək, think, fikirləşmək və weigh, ölçmək, çəkisi olmaq, çəkmək deməkdir.